Qaraqan, şeytanın kitabı, ilahi xaos. Ağacların budaqlarındakı xaos, onların əyri-üyrü budaqları, harda gəldi çıxan yarpaqları, yarpaqların bərabər olmayan ölçüləri, göyə qum kimi səpələnmiş ulduzlar, molekulların xaotik hərəkəti, ölçülərdə bir-birinə standart olmayan barmaqlarımız, şəlalənin şırıltısındakı notların xaosu, ildırımın qeyri-standart hərəkəti, insan taleyləri, hadisələrin xaosu, hisslərin xaosu, xoşbəxtliyin qeyri-bərabərliyi, ölümün zamansız gəlməyi, xəstəliklər, xərçəng kişinin hardan gəldi çıxması, bir-birinə bənzəməyən qum dənəcikləri, barmaq izlərimiz, DNK. Bunlar ilk baxışdan qaydasız görünən ilahi qanuna uyğunluqlardır. İnsani nizam. McDonald's hamburgerlərinin standart ölçüləri, metroda hamı üçün eyni gediş haqqı. Avropa Birliyinə qəbul olan ölkələrin öz üzərinə götürdüyü eyniliklər, məktəblərin əl qaldırması, standart Swarovski daşları, standart svetoforlar, standart yazı qaydaları, standart BMW X5-lər, standart tualet kağızları, standart parlament, standart tanklar, standart klaviatura hərflərinin düzülüşü, standart yol polisləri, standart maqazin verilişləri, Yaponların standart kvadrat qarpızları, standart konserv qabları, standart silikon sinələr, standart reklamlar, standart adamlar, standart siz, standart mən. Bunlar ilk baxışdan nizamlı görünən insani qanuna uyğunsuzluqlardır. Həyata niyə gəlirik? Bu sadəcə mayılanma hadisəsidir, yoxsa ilahi yazının bir hissəsi? Dünya təsadüf nəticəsində yarandı, biz meymundan yarandıq, yoxsa torpaqdan? Bəlkə bizi yad planetlər bıraxdılar, bəlkə Allah bizi sınaqdan keçirir. Bəlkə biz doğulandan komaya düşmüşük və indi gördüklərimizin hamısı yuxudur. Bəlkə biz nə vaxtsa yaşayıb ölmüşük və indiki həyat ölümdür. Bəlkə biz özümüz də kainatıq, bədənimizin hər bir hüceyrəsi də bir günəş sistemidir. Orada da planetlərdə insanlar yaşayır, dövlətlər qurulur, Oscar təqdimatı olur, bilmirdim. Əvvəllər heç nəyi bilmirdim. Həyat nədir? Mən kiməm? Ölüm nədir? Sevgi nədir? Ən sadə, ən vacib sualları unudub, lazımsız suallara cavab axtarırdım. Azərbaycan xanlıqlar dövründə istifadə olunan pul vahidi, Sinə çayının mənbəyindən mənsəbinə kimi keçdiyi şəhərlər, Ronald Reagan hakimiyyət illəri, infuzor tərliyin çoxalması, dünyada neçə ölkə var, neçə iqlim tipi var, neçə kaktus növü var, neçə Roma hopası, neçə bələdiyyə, neçə konstitusiya maddəsi, neçə rütbə, neçə məhdub orqanı, Ermitaj muzeyinin neçə qapısı, Səngəlin neçə dişi, evimizə qalxanda neçə pilləkən, babamın orta hesabla gündə neçə dəfə öskürməsi, illüziyalar, mənasız faktlar, dogma, boşboğazlıq, uşaqlar da, saatlar da bizə öz oyuncaqları haqda, gəlinciklərin adları haqda, onların paltarları və barbilər haqda danışa bilərlər. Biz böyüklər bilirik ki, bunlar hamısı lazımsız və nisbidir, amma özümüzün uşaqlardan daha çox oyuncaqlarımız var. Avtomobilimizin rəngi, onun oturacaqlarının dərisi, telefonumuzun mahnıları, ofisimizdəki açılıb bağlanan jalüzlər, içki növləri, kreditə satılan texnika, fahişələrimiz, müdürümüzün xoşladığı qalıstuq, qələbə günü, matəmlər, sevgililər günü, 1 aprel, Novruz, yeni il. Bu da bizim oyuncaqlarımız. Hər şey mənasızdır, heç bir prinsip, heç bir məqsəd yoxdur. 70 il həyat nə kif eləyib ləzzət almağa çatır. Nə də ki, Allahı dərk edib əsil ibadət etməyə. 70 il səni nə vətəninə bağlayır, nə də ki, dünya birliyinə. Həyat bir günlük otel nömrəsi kimidir. O nömrə mənə doğma ola bilməz. Onun divarlarında xoşladığım şəkilləri asmayacam, onu qorumayacam. Kommunal borcları mənə o qədər maraqlandırmayacaq. Vecim olmayacaq ki, məndən sonra bu otağa kim gələcək. Vecim olmayacaq ki, məndən əvvəl bu otaqda kimlər yaşayıb. Bu nömrəyə heç vaxt gedib təzə meybel alan deyiləm. Sadəcə bir günümü keçirib gedəcəm. Amma necə? Niyə? Mən bu otel nömrəsinə niyə gəldim ki? Niyə? Otel nömrələrinin necə gözəl olduğunu görüb əylənmək üçün? Yoxsa dincəlmək üçün? Yoxsa bütün günü otelin müdürünə ibadət etmək üçün? Ya da evdən çıxıb hər kəsdən ayrı, başqa bir yerdə özümü dərk etmək üçün? Yusif diqqətlə nişan alıb tətik çəkdi. Amma boş. Güllə boşa çıxdı. Atəş açılmadı. Güllələr bitmişdi. Necə yəni güllələr bitmişdi? Axı Kalaşnikovda bu qədər az güllə ola bilməzdi. Niyə? Yusif ciblərini yoxladı. Heç nə, tapança da aşağıda idi. Yusif bu uzun yolun burada bitəcəyini inana bilmirdi. Onun bütün həyatını dəyişən bu son həftə, sən demə onu ölümə aparırmış.
Sürünərək geriyə çardağa qayıtdı. Elə başını çardaqdan çıxarmışdı ki, arxadan boyuna soyuq bir şey toxundu. Tərpənmək, yoxsa öldürəcək. Hər şey ölüm hadisəsi ilə başladı. Yox, Yusifin ölümü ilə yox, onun qardaşının ölümü ilə. 13 gün əvvəl, 33 yaşlı Yusif öz ofisində oturmuşdu. Onunla özbəz oturan bu eynəşli çinli öz malını sırmaq istəyirdi. Yusif müəllim, bizim mal çox yaxşı mal. Bizim diş fırçası çox yaxşı diş fırçası. Əgər siz şirkət bizi diş fırçası satsa, milyoner. It is good. Yusif uzun saçlarını arxaya sallayıb kreslosuna sökəndi. Yaxşı, Çan, danış biraz bu diş fırçasından. Çan baş əyib, əlindəki fırçanı hamar masanın üstünə qoydu. Yusif müəllim, bizim diş fırçası... Sözünü bitirməmiş cibindəki yazını çıxarıb oxumağa başladı. Bizim diş fırçası bütün başqa fırçalardan fərqli. Çünki bütün fırçalar ancaq plastikdən hazırlanır. Onların üzərindəki kiçik fırçalar hamısı plastik və bu ziyan bədənə. Amma bizim diş fırçası ucu balıq tıxından, nəzik-nəzik balıq sümüklərindəndir. Əvvəllər insanların dişi az tökülmək, çində isə lap az tökülmək. Bizim alimlər maraqlanmaq ki, bu niyə belədir? Sonra onları tapmaq ki, əvvəllər çində adamlar balıq tıxı ilə dişlərini təmizləmək və balıq tıxındakı kalsium dişi bərkitmək. Bu bir mucizə, bu bir mucizə. İndi biz yenidən dadə baba üsulunu əl taxmaq. Bu fırça sizi milyoner edər. Yusif bu arıq kişinin ləhcəsinə dözə bilməyib gülməyə başladı. Yaxşı, yaxşı, Çan. Siz fırçanı bizə neçəyə satırsınız? Çan dedi. Belə fırça üçün çox ucuz. Biri 30 dollar. Yusif gülümsəyib dedi. Yox, Çan. Balıq fırçası çox mənasız fikir. Bu gülməli. Biz sizin fırçanı istəməmək. Çan bir neçə dəqiqə də danışıb, onu məcbur etmək istəsə də bu alınmadı. Yusif o qədər axmaq deyildi. Bu çinli hansısa ucqar kənddən gəlib burada, Yusifin şirkətinin hesabına milyoner olmaq istəyirdi. Amma bu alınmadı. Çan otaqdan çıxan kimi Yusif müavirinə zəng etdi. İndi əlində işin yoxdur. Lap yaxşı. Deməli belə, ağlıma yaxşı fikir gəlib. Balıq tıxından diş fırçası. Get bir nəfər ekspert tap, onunla bir yerdə bu işi həll eləyin. İstəyirəm bir həftə sonra mənim masamda balıq tıxından diş fırçası olsun. Bu bizi milyoner edəcək. Yusif bir şirkətin prezidenti idi. Onun həyatında hər şey var idi. Dostlar, qızlar, ən bağlı maşınlar, ən dəbdəbəli klublar. Onun ətrafındakılar onu yalandan sevsə də bu Yusifə ləzzət eləyirdi. O bilirdi ki, o qədər də yaxşı insan deyil. Bəlkə də pis insandır. Yox, o elə də pis insan idi. İqaistin biri idi. Anasını son dəfə ad günündə görmüşdü. Bütün qızlar onun üçün bir günlük idi. Daha doğrusu, bir gecəlik. Amma ən əsası biznesi idi. 5 il əvvəl o şişə biznesi ilə başladı. Kiçik bir şişə dükanı açdı. Amma işlər o vaxt xarab idi. Şişələr satılmırdı. Onu da küçədə maşın yuyan uşaqları dükana çağırıb, hərəsini gündə 3-5 manat pul verirdi ki, gecə ilə yaxınlıqdakı magazinlər evlərin pəncərələrini daşlasınlar. Pəncərələri sınan adamlar da yeni şişə almalı olurdular. Beləcə qısa bir müddətdə şişə ona gəlir gətirməyə başladı. Daha sonra sabun və yocu toz, bir neçə il sonra isə mebel və avtomobil çalışına girişdi. İndi isə şirkəti reklam və marketingə keçirib istirahat edirdi. Ayda 3000 cib xərci elə də pis deyil. Yusif siqareti yandırıb pəncərədəki kağızı araladı. 20 mərtəbə aşağıda həyat qaynayırdı. İnsanlar həmişəki kimi arası tələsir, maşınlar siqnal verirdi. Yusif də bir azdan evə gedəcəkdi. Evdə onu Sabrina və masaj gözləyirdi. Amma hər şey gözlədiyi kimi olmadı. Onun telefonuna gizli nömrədən zəng gəldi. Alo? Telefonun o biri ucundan dərin nəfəs eşitilirdi. Hə. Yusif, bu mənəm, qardaşın, mənəm Mikail. Mənimlə danışıb qurtaran kimi telefonunu tulla. Onlar bilirlər ki, mən Allahı tapdım. Onlar qoymayacaqlar ki, tut. Telefon zəngi kəsildi. Yusifin yax kimi gedən həyatından belə bir şey olmamalı idi. Yusif bu zəngə fikir verməyib işinə davam etdi. Çoxdan qardaşından soyulmuşdu. Hələ uşaq vaxtı, ataları öləndə ondan 5 yaş böyük olan Mikail onu anası ilə atıb getdi. O vaxtdan görüşmürdülər. İndi də bu zəng. Zəhrimələr qalsın hər şey. Lazım olan bir də zəng eləyər. Onsuz da gizli nömrə idi. Nə bilim, hardan zəng eləyir. Bu fikirlərlə Yusif pencəyini geyinib həyətə düşdü. Avtomobili işə salıb evə. Sabrina'nın yanına getdi. Boş mənzilin akustikası süzülən sakit şeydi. Jack Guizzi, Sabrina və Winston. Bu dörd ünsür Yusifi tamamlanmamış xoşbəxtliydi. Qollarının arasına girmiş qız onun növbəti povesti idi. Yusifdə romanlar olmurdu. Sabrina gözünü qaldırıb dedi. Bilirsən, mən niyə səninləyəm? Yusif siqareti dərindən çəkib tüstülədi. Sabrina ona baxıb davam etdi. Çünki bu sənin vecinə deyil. Yusif soruşdu. Nə vecimə deyil? Sabrina gülümsədi.
Görürsən, sən heç mənə qulaq da asmırsan, Yusuf dedi. Düzdür, bu mənim vecimə deyil. Amma sənin niyə xoşuna gəlir ki? Çünki sən əsl kişisən. O birilər kimi sürünmürsən, qızın dalıyca. Özünə qiymət verə bilirsən. Bu da məni ehtiraslandırır. Yusuf köynəyini geyinib dedi. Yaxşı, uzatma. Bu dəfə nə almaq istəyirsən? Sabrina onu öpüb dedi. İndi gedim, jurnalı gətirim. O bir otaqdan. Mənə çox yaraşacaq. Yusuf ona fikir vermədən televizorun pultunu basıb kanalları çevirməyə başladı. Onun beynində hələ də qardaşın zənci idi. Allahı tapmışam cümləsi heç bir məntiqə sığmırdı. Kanalların birində daha bir terror aktı haqqında reportaj gedirdi. Bu dünya heç vaxt düzəlməyəcəkdi. Elə illərlə eyni hadisələr, Braziliya serialları kimi eyni ssenarilər, fərqli aktyorlar. Televizor Yusuf üçün yuxu dərmanı idi. Yalnız ona baxanda yata bilirdi. Amma evə zəng gələndə Yusuf dişsindi. Ev nömrəsinə çoxdan da zəng olmurdu. Daha doğrusu, qocan ası çoxdan da zəng eləmirdi. Onun ev nömrəsini ancaq o bilirdi. Yusuf telefonu qaldırıb, dedi. Nə olub? Bayaq oğlan idi, indi də sən. Qabaqcadan danışmışsınız ki, məni dəli eləyəcəksiniz. Nə olub indi? Anası sızıldadı. Yusuf, qurban sənə. Gəl evə, gəl gör, başımıza nə gəlib. Anan sənə qurban, qardaşın dayı yoxdur. Yusuf maşının açarını götürüb, həyətə cumdu. Və hər şey qardaşın ölümü ilə başladı. Müqəddəs günahkarlar. Eradan əvvəl 4260-cı ildə baş kahin hər 5 tayfanın başçısını müqəddəs ibadətgaha çağırıb dedi. Bizdən başqa bu sirri bilən yoxdur. Biz insanlığın taleyini bu kiçik dairədə həll edəcəyik. Biz güclərimizi birləşdirib ən yaxşı döyüşçüləri toplamalıyıq. Analar ən sağlam uşaqlarını bizim tərbiyəmizə verməli. Ən gözəl qadınlar bizə döyüşçülər doğmalıdırlar. Çünki bizim düşmənimiz indiyə kimi rastlaşdığımız düşmənlərin hamısından qüdrətlidir. Bizim sirrimiz minilliklərlə bu kiçik dairədən kənara çıxmayacaq və biz bu məxfiliyi saxlaya bilsək, dünyanı da xilas etmiş olacaq. Özünüz özünüzü qoruyun, ey Allahın qorumadığı dostlarım. Yusuf evə çatanda anası onu qucaqlayıb hönkür-hönkür ağlamağa başladı. Yusuf bu qadını itələyib evin içinə tələsdi. O qardaşını görmək istəyirdi. Amma mənzilin içində polisləri görəndə çaşdı. Onlar sarı lenti ilə böyük otağı bağlamışdılar. Onların çiyinlərinin arasında Yusuf qardaşı Mikailə gördü. O özünü asmışdı. Polislərdən biri dedi, ay kişi, özünü ara soğursan. Yusuf duruxdu. Mən onun qardaşıyam, burada nə olub? Niyə özünü asıb ki? Polis sakitçi dedi, başın sağ olsun, deyəsən, bu intihardır. Amma biz bunu dəqiqləşdirmək istəyirik. Zəhmət olmasa, keç otağa. Sənə qardaşına bağlı bəzi suallar verəcək. Yusuf anasının yanına gedib onu qucaqladı. Mama, nə olub burada? Mikail nə vaxt qayıdıb ki? Niyə belə oldu? Anası göz yaşını saxlaya bilməyib, yenə ağlamağa başladı. Day, nə olmalıdır, ay bala? Görmürsən, nə olub? Görmürsən? Mənim yazıq Mikailim. Yusuf anasının gözünü silib dedi. Yaxşı, mama, ağlama. Yəqin ki, bunu etməyə səbəbi var idi. Elə bizim də o səbəbləri öyrənmək istəyirik. Zəhmət olmasa o bir otağa keçin, deyib polis əlini Yusufun çiyninə qoydu. Onlar o bir otağa keçəndə, oradan oturan pencəyli adam özünü təqdim etdi. Mənim adım Riyaddır. Bu işə mən başçılıq edirəm. Sən də deyəsən Yusufsən. Yusuf onunla üzbəüzə əyləşib, başı ilə təsdiqlədi. Yaxşı, deməli belə, mən suallar verəcəm, sənə cavablar. Oldu. Mikail, sənin nəyindir? Bu nə sualdır? Zəhmət olmasa, cavab ver, qardaşım. Son vaxtlar Mikail ilə aranızda problem olmayıb, ya dava, ya adi mübahisə. Yox, mən onu 10 ildir ki, görmürəm. O harda idi ki? Bilmirəm, deyəsən xaricdə, mən bilən Peterburqda. O bizi atanda, orada gedəcəyini deyirdi. Deməli, sən 10 il əvvəl qardaşının getdiyini görmüsən. Bir də indi özünü astığını. Səncə o bunu niyə etsin? Nə bilim, bəlkə pulu yox idi, bəlkə tənhalıqdan, bilmirəm. Mən onu demək olar ki, tanımıram. Mən heç bilmirdim ki, o Bakıdadır. Yaxşı, bəs bugün sən haradaydın? Mən həmişəki kimi işdə, sonra da öz evimdə. Mənim rəfiqəm bunu təsdiqləyə bilər. Yaxşı, bəs Mikailə münasibətin necə idi? Əvvəllər yaxşı idi, amma o bizi atıb gedəndə ona nifrət eləyirəm. Bəs bu günlərdə ümumiyyətlə, qardaşınla bağlı nə isə bir şey olub? Hə, bugün səhər o mənə zəng eləmişdi. Saat neçədə təxminən? Saat 12 olardı, zəng elədi. Amma gizli nömrədən sonra dedi ki, mənim qardaşım Mikail. Deyəsən, dedi ki, gedirəm Allahı tapmağa. Sonra da zəng kəsildi. Çox təəssüf. Deyəsən, o doğrudan da intihar edib. Bizi saxlayan da elə bu idi. Adətən intihar edənlər ya məktub yazır, ya da yaxınlarından kiməsə intihar edəcəyini deyir. O da yəqin sizə məsləhət görübmüş. O doğrudan da Allahı tapmağa getdi. Allah rəhmət edəsin. Amma biz yəqin bir gün də otağı yoxlamalı olacaq. Siz bizimlə əlaqə saxlayın. Bu bizim nömrədə deyib, əlindəki kartı Yusufə uzatdı.
Yusif bir neçə saat anasıyla oturub onu sakitləşdirməyə çalışdı. Anası danışıca qaldı deyildi. Elə eyni şeyə sayıqlayırdı. Balam, qaydan günü onu itirdim. Balam, qaydan kimi onu itirdim. Yusif yuxulu olsa da, yenə də içində bütün suallara bir cavab var idi. Qardaşım bizi atıb gedib. Uzun illər sonra səhvini başa düşüb evə qayıdıb. Anam görəndə onu necə qocaldığını görəndə nə böyük səhv etdiyini başa düşüb və özünü asıb. Onun vicdanı dözmədi. Səhər açılmışdı, Yusif evə getməmiş, işə yollandı. İşçilər həmişəki kimi onu gülə-gülə salamlayır, müavini otağına gəlib şit zarafatlar edirdi. Yusif də çalışırdı ki, onların müsbət enerjisindən istifadə etsin. Qardaşının ölümü ona indi-indi pis təsir etməyə başlamışdı. Hər halda onları atıb getsə də heç bir insan bu cür cəzalandırılmamalıdır. Üçüncü kofedən sonra biraz özünə gəlib sənədlərə baxmağa başladı. Amma fikri əldə dağınıq idi. Az qala öz masasına yuxuya gedirdi ki, birdən qapı açıldı və o içəri daxil oldu. Salam, mənim adım Ayandır. Sizinlə çox vacib söhbətim var. Bu axmaq işçiləriniz səhərdən məni aldadı ki, siz ofisdə deyilsiniz. Amma mən necə xoruldadığınızı eşidirdim. Yusif yarı yuxulu, yarı ayqına baş verdiyini başa düşmək istəyirdi. Deyəsən onun otağına icazəsiz bir qız girmişdi və deyəsən onun indiyə kimi gördüyü ən gözəl qızı idi. Ayan davam etdi. Siz deyəsən yuxulusunuz. Yusif gözəl qadının yanında gülməli görünməmək üçün dedi. Hə, ola bilər. Mən adətən gecələr yatmağa qoymurlar. Ayan onun atmacasını tutub dedi. Amma mən bilən, siz dünən ananızın evində idiniz. Sizin qardaşınız. Yusif əlinlə qapını göstərdi. Çıx, tez elə. Hələ dünən polislərə dedim ki, iş vaxtı yanıma heç kəs gəlməsin. Çıx. Ayan bu rəftara gözləmirdi. Amma adi qızlardan daha soyuqqanlı olduğu üçün qapını bağlayıb, Yusifin yanına yaxınlaşdı və pıçıltıyla dedi. Sakitləş, mən polis zat deyiləm, mən jurnalistəm. Sənin qardaşın özünü öldürməyib, onu öldürüblər. Bunu sənə kim deyir? Mən öz gözlərimdə, sən çox şey görə bilərsən. Sınıq saat da vaxtı gündə iki dəfə düz göstər, amma əslində. Yəni, bir dəqiqə sən mənim otağıma icazəsiz girib, mənim sözümü kəsib, mənə fəlsəfi... Fəlsəfi zat deyil, mən onları deyirəm. Dünən səhər qardaşım mənə zəng eləmişdi. Mən heç onu tanımırdım. Dedi ki, ona qəzetdə yazı vermək lazımdır. Özü də istədi ki, bu yazı bir neçə həftə, bir neçə qəzetdə çap olunsun. O deyirdi ki, bu xəbər dünyanı dəyişəcək bir xəbərdir. Amma telefonla bunu açıqlaya bilməz. Və bu gün elə indiki vaxt mən onu görüş təyin etmişdi. Demişdi ki, gəlib hər şeyi danışacaq. Yusif biraz fikirləşdi. Ayanın ciddi gözləri onu inandırırdı. Sən düz deyirsən, əgər o özünü öldürmək istəsəydi, heç görüş də təyin etməzdi. Ayan rahatlandı. Hə də, bəs mən deyil onu deyirəm. Əgər özünü öldürəcəksə, niyə məqalə yazmaq? Dünyanı dəyişəcək xəbər, görüş. Bunlar hamısı mənə qəribə gəldi. Ona görə səninlə danışmaq istəyirəm. Mən əslində analitik yazılar yazıram və cinayət hadisələri ilə tez-tez rastlaşıram. Bildiyimə görə bugün cinayət işi bağlanıb, onun intihar etdiyi sübut edilib. Yusif biraz fikirləşdi. Bəlkə bu qız sadəcə onun rəqib kampaniyalarını göndərdiyi agentdir və onu biabır etmək istəyir. Ona görə Yusif dəqiqləşdirmək istədi. Sən necə sübut edə bilərsən ki, qardaşım sənə zəng eləyib, ayan telefonunu açıb nömrəni göstərdi. Bax, bu sənin qardaşının nömrəsidir. Yusif özündən asılı olmayaraq öz telefonunu axtarmağa başladı. Onu tapa bilmirdi. Ona görə ofisdən öz nömrəsinə zəng elədi ki, səsi gəlsin. Bəlkə də onu evdə qoymuşdu. Sabrina nə deyərdi ki, onu işə gətirsin. Zəng edən kimi bir neçə dəfə qəribə siqnal səsi gəldi. Sonra Sabrinanın səsini eşitdi. Lakin birdən-birə zəng kəsildi. Bu Yusifin onsuz da çorlanmış sinirlərini lap qıcıqlandırdı. Ayan gözlərini ona zilləyib gözləyirdi. Deyəsən, siz öz qardaşınızın nömrəsini bilmirsiniz. Bu söz Yusifi partlatdı. Çıx, çıx otaqdan. Əgər sənə zəng eləyibsə bunu mənə niyə deyirsən ki? Buna görə polis var, get ora. Məni də rahat burax. Amma məni rahat buraxsın. Heç olmasa bir gün rahat buraxsın. Mən səni başa düşürəm, indi çətin vəziyyətdəsən. Mən polisə inanmıram. Sözün açığı bəlkə də bu elə onların işidir. Amma yenə də sizin ananızla da danışmalıyam. Bu da mənim nömrəm. Özünə gələn kimi zəng edərsən. Mən gözləyəcəm. Çıx, çıx, çıx. Yusifin sonra eşitdiyi şey qapının açılıb bulmağı oldu. Sonra o dərin yuxuya getdi. Mikail ona baxıb deyirdi. Yusif, bu kitabı hamıdan gizlə. Otağa çoxlu adamlar var idi. Anası saçlarını yolub qarşısına tökmüşdü. Mikail yun çubuğu ilə onları ayırırdı. Yusif uşaq idi. Onun topunu uğurlamışdılar. Ətlərindəki quduzi Mikaili dişləyirdi. Yusif, Yusif, oyan. Muavini onu silkələyib ofisin pəncərəsini açdı. Qapının ağzında iki polis işçisi durmuşdu. Yusif gözlərini açıb, əlini üzünə sürtdü. İndi nə olub? Neçə saat yatdım? Polislərdən biri icazə gözləmədən içəri girib dedi. Yusif, heç bilmirik necə deyə, amma sizin eviniz? Yusif ayağa qalxdı. Nə olub mənim evimə?
Polis səsini aşağı salıb dedi. Eviniz partlayıb, yangın söndürənlər təzəcə işlərini bitiriblər. Sonra bizi çağırdılar. İçəridə bir nəfər var idi, qadın. Amma onun kimliyini müəyyənləşdirə bilmədi. Yusif yuxulu-yuxulu pencəyini geyinib, polislərə heç nə demədən pilləkənlərə inməyə başladı. Bu qəribə dejavu idi. Elə dünən Sabrina'nın yanından bu cür düşmüşdü. Maşını var gücü ilə sıxırdı. Zaman anlayışı belə anlarda çox nisbi olur. Arxadan və irəlidən onu polis maşınları müşahidə edirdi. Göz qırpımında evə çatmışdı. Yeni tikilmiş binaların ilk partlayış hissəsi idi. Öz eyvanına baxırdı. Amma ev heç partlayana oxşamırdı. Polis müfəttişi onu səslədi. Gəlin qalxaq. Evə daxil olanda Yusif polis hissləri saxladı. Ara soxulursan. Yenə də dejavu. Buraxın məni. Bura mənim evimdir. Dəhlizə heç nə olmamışdı. Konod otağı da tərtəmiz idi. Amma içəri girəndə yataq otağını tapa bilmədi. O yox idi. Elə bil ki, elə bir otaq ümumiyyətlə bu evdə olmamışdı. Polis onun qulağının dibində danışırdı. Partlayış bu tərəfdə baş verib. Bu nə qazdır, nə də ki elektrik. Deyəsən bu qumbara ya da başqa partlayıcı cihaz tərəfindən olub. Ortada ağ parçanın altında nə isə var idi. Nəyinsə qalıqları. Polis Yusifin baxışlarını tutub dedi. İstəyirsiniz bunu indi edin. İstəyirsiniz morgda. Əgər özünüzü pis hiss edirsinizsə, yox, yox, özümü niyə pis edirəm ki? Özümü çox yaxşı hiss edirəm. İşdən tez çıxıb evə gəlməkdən yaxşı nə ola bilər ki? Özü də bu cür hədiyyə. Bu sözləri deyib, Yusif əlləri uzun saçlarına yapışdı. Onun beyni bütün bu hadisələ ardıcıllıqla düzməyə, ümumi mənzərəni görə bilməyə çalışırdı. Ağ parçanın altında Sabrina'nın cəsədi idi. O bunu bir neçə dəqiqə baxandan sonra başa düşmüşdü. Meyid insandan çox çəkilmiş əti xatırladırdı. Yusif nə baş verdiyini anlaya bilmirdi. Bu hadisələr onun həyatında baş verirdi. Bu onun evi idi. Bu qalıqlar onun məşuqəsini idi. Bu polislər, bu kömür, qardaşın ölümü, qəribə zəng, qəribə yuxu, hamısı dalbadal, bir gün içində iki ölüm. Yusif düşmənlərini yadına salmağa çalışırdı. Bəlkə bunu kimsə yuxarılardan edib. Bu fikirlərin içində birdən mobil telefonu yadına düşdü. Mənim telefonum hardadır? Mənim telefonum hardadır? Bəlkə Sabrina mənə nə isə göndərib, bəlkə evimi partladanlardan nə isə bilib, amma polis işçiləri və yangın söndürənlərin başı öz işlərinə qarışmışdı. Keçən gün keçə qardaşı gildə tanış olduğu Riyad da bura gəlmişdi. Yusifin əsəbi olduğunu görüb, onun çiyninə yapışdı. Qardaş, vallah bilmirəm bu nə deməkdir, amma söz verirəm ki, bu iş yerdə qalmayacaq. Dünən elə bilirdim ki, qardaşınız intihar edib, amma bugünkü hadisə işi 180 dərəcə dəyişir. Sizin sevgiliniz də o fahişə idi. Riyad onun sərt cavabını həzm edib əlindəki siqareti dərindən çəkdi. Bayaq mobil telefonunu deyirdin. Deyəsən uşaqlar onu tapdılar. Əl işarəsi ilə meyidi göstərdi. Bir əlcəkli polis dəmir alətlə meyidinin içindən telefonun qalığını dartıb çıxartdı. Bişmiş ət və ərimiş plastik bir-birindən ayrıla bilmirdi. Riyad daha bir siqaret çıxarıb onu Yusifə uzatdı. Onlar sarcısı tüstünün rəqsini izləyir və hadisələrin səbəbini axtarırdı. Kiçik bir ipucu. Hər şey dəyişə bilərdi. Elə bu an dəhlizdə qadının səsi eşidildi. Eşşək, əllərini çək. Bunu görürsən, bu vəsiqə bilirsən nə deməkdir. Bu o deməkdir ki, mən istəsəm sənin. Bu yenə də ayanı idi. Yenə də öz imicində. Polisləri itələyib bir təhər Yusifin yanına gəldi. Əlində kiçik diktafon işə salıb, üzünü Yusifə tutdu. Allaha şükür ki, sizə heç nə olmayıb. Mənə bilirdim ki, siz artıq ölməmişəm. Ondan da pis. Deyib, əli ilə Sabrina'nın qalıqlarını göstərdi. Ayanın gözləri doldu, bir addım geri çəkilib dedi. Sizin xanımınız? O fahişə idi. Ayan yavaşca divara söykənib özünü tutdu. Əlindən düşən diktafonun ardıca özü də gözlənilmədən yerə yıxıldı. Yusif dedi, aha, bir dənə də bu çatışmırdı. İndi də bu öldü. Sonra üzünü Riyada tutub, gülümsəyərək davam etdi. Nə olub, hamınız söz vermişsiniz ki, bugün öləcəyiz? Riyad təəccüblə Yusifə baxıb dedi. Sən özümdən sonra tanıdığım ən soyuqqanlı adamsan. Digər polislər ayağını qaldırıb divana söykədilər. Onun sadəcə ürəyi getmişdi. Üzünə biraz su çilədikdən sonra o özünə gəldi. Yusif Riyada baxıb dedi. İsus Voskres. Riyad özünü saxlaya bilməyib güldü. Polislər rəisin gülüşünə tərs-tərs baxıb bir-birlərinə nə isə dedilər. Riyad tez özünü yığışdırıb başını yellədi. Qəribədir. Fikir vermə, mən əsəbləşəndə həmişə gic-gic danışıram. Əslində mənə çox maraqlıdır ki, nə baş verir? Riyad ciddiləşib dedi. Deyəsən, bu partlayış qabaqcadan hazırlanıb, fikir ver. Otaq tərtəmizdir. Partlayışın sahəsi bir neçə metrdən uzağa getmir. Elə bil ki, xanım qumbara yeyib. Partlayış elə bil ki, içəridən baş verib. Bu nə qazdır, nə də ki, qısa qapanma. Bu çox gözəl hazırlanmış bombadır, Yusif dedi. Bu intihar ola bilər,
Yox, 90% yox. Bu intihar üçün çox dəhşətli üsul olardı. Parçalanmağı təsəvvür edin. Bunu heç bir insan öz əli ilə eləyə bilməz. Hətta damarları kəsmək damdan atılmaqdan daha ağrılı olsa belə. Yıxılmağın vahiməsindən çox vaxt insanlar ağrını seçir. Bəs kim? Kimə lazımdır Sabrina'nı öldürmək? Səhərdən bu söhbəti diktofona yazan Ayan əlavə etdi. Bəlkə sənin ölmün. Bəlkə səni öldürmək istəyirlər. Riyad əsəbləşib qışqırdı. Ay xanım, axı biz keçən dəfə danışanda mən sizə dedim ki, biz bütün sualları bir həftəyə aydınlıq gətirəcək. Bizim işimizə mani olmayın. Sizin işinizə? Mən hələ ki sizdən heç bir iş görmürəm. Həm də bugün tamam başqa bir hadisədir. Yusif, mən səninlə danışmalıyam. Sənin həyatın təhlükədədir. Sən heç özün də bilmirsən hansı oyunun içinə düşmüşsən. Yusif Ayanın zümrüt gözlərinə diqqətlə baxıb dedi. Yox, deyəsən bilirəm hansı işin içinə düşmüşəm. Mənim burada yaxınlarım ölür. Siz də reyting axtarırsınız. Tanıyıram mən sizin kimi jurnalistləri. Üzdə mələk kimisiz, amma bütün məqsədiniz sensasiyadır. Hə, eləyin, məndən sensasiya. Uğurlu biznesmenlərdən biri olan Yusifin həyatında iki ölüm hadisəsi baş verdi. İki yaxın insanın intiharı. Bu hələ xoşbəxtlik demək deyil. Sizə bu lazımdır. Danışım bunları sizə. İnterviu almaq istəyirsiniz məndən? Nə danışım? Qardaşım məni döyüb ya yox? Sabrina'nı razı sala bildim ya yox? Niyə anamın yanına belə az gedirəm? Sizə bu maraqlıdır. Öz ailələri yadından çıxmış adamlar mənim laqeydliyimi oxuyub təsəlli tapsınlar. Ayan heç nə deyə bilmədi. Yusif çox xarizmatik, yaraşıqlı və ağıllı idi. Bu Ayanın öyrəşdiyi yekəqarın müsahibləri yox. Elə bil Hollywood jurnallarının üst səhifəsindən çıxmış bir cavan idi. Həm də bu cür köməksiz. Başına elə dər gələn, dayağa və mənəvi köməyə ehtiyacı olan belə tərs adam. Amma Yusifin sözləri onu qüruruna toxunmuşdu. Siz heç nə başa düşmədiniz. Mən sizə kömək etmək istəyirəm. Bu sözləri deyib yavaşca qapıya doğru adımladı. Ayan gözdən itəndən sonra Yusif bir neçə dəqiqə fikirləşib üzünü Riyada tutdu. Bəlkə doğrudan da mən öldürmək istəyirlər. Riyad çiynini çəkib meydə tərəf getdi. İnanmıram ki, sizi qadınla səhsə alsınlar. Həm də qardaşınızın ölümü. Bütün izlər onun intihar etdiyini göstərir. Bəlkə də bunlar sadəcə təsadüfdür. Hər halda biz bir az işləməli olacaq. Sabah ekspertizanın cavabları çıxar. Belə heç nə deyə bilmirəm. Sən indi yatsan yaxşılı, ya da təmiz havaya çıx. Evdə qalmaqla əsəblərin sakitləşməz. Yusif bu ideyanı bəyənib evdən çıxdı. Bir az içmək istəyirdi. Riyad Yusif çıxan kimi polislərə dedi. Hə, meydi rahat buraxın. Əsas ev axtarın. Yusif gələnə kimi hər şey yerində olmalıdır. Mən ondan şübhələnirəm. Görün nə tapırsınız. Narkotik, pul, sənədlər. Gözünüzə şübhəli nəsə dəysə mənə göstərin. Deyəsən bu onun işidir. Yusif aşağı düşüb maşının işə saldı. Maşının şüşəsində kiçik bir kağızda yazı var idi. Yusif, mənə zəng edin. Ayan. Yenə bu qız. Bəlkə fotomedal olsaydı daha çox pul qazınardı. Orada burada özünü hörmətdən salıb sensasiya axtarmazdı. Küçədə soyuq payız axşamı idi. Maşını yavaşca həyətdən çıxarıb yaxınlıqdakı otelə yollandı. İndi istivananın heç nə əvəz edə bilməzdi. Excelsior otelinin nömrələri o qədər də yaxşı olmasa, xidmətin özü çox bəyənirdi. Qeydiyyatçının yanına yaxınlaşıb bir nəfərlik otaq istədi. Cavan xanım gülümsəyərək bir neçə saniyə kompüterdə boş otaqların siyahısını axtardı. Sonra üzünü Yusifə tutub dedi. Bağışlayın, siz nə qədər qalmaq istəyirsiniz? İndi bizdə bir neçə boş otaq var, amma iki gün sonra rezerv olunublar. Yusif dedi. Yox, yox, mənə bir gecəlik lazımdır. Evim partlayıb, polislər də qızın meydini qurdalayırlar. Qeydiyyatçı qız bunu zarafat kimi qəbul edəyib güldü. Buyurun, açarı. Otaq 27. Bu dünənki tarix ki. Hə, sizin üçün önəmli gündür, ayın 27-si. Yox, elə də yox. Sadəcə dünən qardaşım özünü asıb, qeydiyyatçı qız bu zarafətə gülmədi. Deyəsən, qarşısındakı müştəri üz verdiyicə şitin çıxarırdı. Yusif açarı götürüb yuxarı qalxdı. İsti vannanın içində gözlərini tavana zilləyib düşünürdü. İki ölüm hadisəsi. Əslində biri 10 il görmədiyi qardaşı, o biri isə fahişə idi. Əslində bu ölümlər arasında ədalətli idi. Ən azı Yusif elə də pis olmamışdı. Amma yenə də bu işdə nəsə bir xarablıq var idi. Ay kişi, su gətirin, tez su gətirin bura. Ramiz, pəncərəni aç, tez elə nəfəs çatmır. Ay kişi, nə dayanmışsan, su gətir. Hey, hey, sən bizi eşidirsən, özünə gəl, tez elə. Yusif gözlərini açanda başının üstündə 3 nəfər durmuşdu. Deyəsən onlardan ikisi ofisiant, biri isə təhlükəsizlik xidmətində idi. Onu yatağa uzatmışdılar, üstü bütün su idi. Hələ soruşmağa halı çatmayan Yusif başına sağa çevirib hamama tərəf baxdı. Yer bütün su idi, deyəsən vannada yatıb qalmışdı. Uşaqlar, mənə yaxşıyam, nə olub ki? Qaz sızıb, yekəbər oğlan sevinib dedi.
Allaha şükür özünə gəldi. Ay qardaş, nə eləmək istəyirdin? Nə baş verib ki, sənin həyatında? Yusif çaşqın halda mızıldandı. Nə olub ki? Niyə bura gəlmişsiniz ki? Sizdən aşağıda qalan müştəri zəng elədi ki, otağına su damır. Biz də gələndə sən artıq boğulmuşdun. Suyun içində idin. Niyə intihar edatırsan ki? Həyat gözəldir. Hə, həyat gözəldir. Ancaq otellərdə. Özü də özümü öldürüb eləmirdim. Yuxuya getmişdim. Yusif aşağı inəndə otelin bütün müdiriyyəti onu gözləyirdi. Bir neçə saat əvvəl ona açarı verən xanım indi nə isə yazır pozur. Müxtəlif kağızlarda hesablar çıxarırdı. Menecer gülümsəyərək ona yaxınlaşıb, özü necə hiss etdiyini soruşdu. Ardıcan da əlavə etdi. Sizi otaqdan daman su aşağıdakı nömrədə televizoru yandırıb. Eləcə də rəng, parket, bütün bunlar hesablanında siz otelimizə 400-500 dollar yaxın ziyan vurmuşsunuz. Yəqin ki, bunu özünüz başa düşürsünüz. Yusif günahını boynuna alıb, özür istədi. Dünənki hadisələri bir də otel mecərinə danışmağın mənası yox idi. Həm də bununla onların televizoru düzəlməyəcəkdi. Pulu ödəmək lazım idi. Bağışlayın, indi üstümdə o qədər pulu yoxdur. Amma kredit kartımdan götürə bilərsiniz. Buyurun. Menecer kartı götürüb təşəkkür etdi. Qeydiyyatçıya yaxınlaşıb kartı ona ötürdü. Yusif yaxınlaşıb pin kodu yığdı. Bəli, artıq ödəmə baş tutmuşdu. Yusif kartını geri götürəndə qeydiyyatçı qız ona çek uzatdı. Buyurun, Yusif müəllim. Yusif özündən asılı olmayan bir anlıq çekə baxıb ödəmənin düzgün olub olmadığını yoxlamaq istədi. Amma çekdə gördüyü rəqəmlər onu dəli etdi. Ödəmə 550 qallıq, 2 milyon 730 dollar, 2 milyon dollar artıq. Yusifin əlləri əsməyə başladı. Bu nə idi? Onun 30 mindən artıq pulu yox idi. Bəs 2 milyon hardan çıxdı? Bir an belə düşünmədən, otelin telefonunu götürüb bankı yığdı. Alo, zəhmət olmasa bu nömrəni yoxlayın. 45, 21, 23, 34, 55, 6. Bəli, bəli, Yusif, hesabımı 2. Xanım, bəs onlar nə vaxt qoyulub? PIN 34, 22. Bəli, bəli, 3 gün əvvəl, bəs kim tərəfindən? Hə, Mikayıl, bu mənim qardaşımdır. Çox sağ olun. Maşına oturub mühərriki yandırmadan bir neçə dəqiqə fikirləşdi. Öz-özünə danışırdı. Deməli belə, qardaşım özünü asar, Sabrina partlayır. Bank hesabımda 2 milyon dollar, evimdə polis. Mən nə eləməliyəm? Nə isə baş verir. Əgər qardaşımın bu qədər pulu var idisə, niyə özünü öldürsün ki, evə getməliyəm? Bunu polislərə demək lazımdır. Bir neçə dəqiqəyə evinə çatan Yusif biləkənləri qalxa-qalxa fikirləşdi. Görəsən, rəyat bunları aça biləcək. Görəsən, o normal həyatına qayıda biləcək. Amma qapıya çatanda işitdiyi sözlər onu dayanmağa vadir etdi. Rəyat sakitcə içərdəkilərə deyirdi. Deməli belə, məsələ aydındır. 30 illik ayrılıqdan sonra gələn qardaş Yusif ilə görüşmək istəyir. Qardaşına intiqam hissi ilə dolub daşan Yusif ömrü boyu bu görüşü gözləyirmiş. Görürsüz, onun heç kəsi yoxdur. Nə ailəsi, nə sevgilisi. Günlərini fahişələr və içki ilə keçirir. Bir də intiqam hissi. Qardaşın əli ilə boğu basır ki, heç kəs heç nə bilməsin. Amma Sabrina onun gecə yarısı qardaşı ilə görüşdüyünü bilən yeganə adam olur. Ona görə əlavə şahid istəməyən Yusif onu evdəcə partladır. Amma bunu necə edir? Biz bircə bilirik ki, partlayış mobil telefondan baş verib. Bu da Yusifin telefonu idi. Onu niyə evdə qoysun ki? Bəs telefona gələn son zəng hardandır? Yenə də Yusifin ofisindən. Onların firması min cürə zirzibil buraxır. Yaponlarla tez-tez görüşür. Deməli, telefonun içinə partlayıcı maddə qoya bilərdi. O da zəngə reaksiya verib partlayır. Başa düşürsüz. Bütün izlər onu göstərir. Əlimizdən qaçan deyil. Gələn kimi onu basırıq bölməyə. Bunu eşidən Yusif ilk dəfə özünü bu dünyada tək hiss elədi. Son ümid yeri polislər də ondan şübhələnirdi. Bu nə məsələ idi? Onun həyatında bu cür şeylər olmamalı idi. Doğrudan da bütün izlər onu göstərirdi. Axı hesabında 2 milyon dollar var. Polislər bunu bilən kimi Yusifi tutacaqlar. Həmişə pis vəziyyətdə düşən əlini telefonuna atan Yusif bu dəfə də əlini cibinə saldı. Amma telefon yox, cibindən nömrə çıxdı. Bu, ayanın nömrəsi idi. Tez aşağı inib, həyətdəki uşaqların birindən telefonu götürüb zəng etdi. Ayan xanım, bağışlayın, belə gec zəng vururam. Amma sizinlə görüşməliyəm. Ayan çox sıradan bir bina evində yaşayırdı. Liftin səsindən Yusifin gəldiyini anlayıb qapıyını açdı. O yağışın altında islanmışdı. Ayan gülümsəyib dedi. Lap Akifə oxşayırsan. Yusif içəri keçib dedi. Akif kimdir? Redaktorum. Ayan onun kurtkasını açıb cavab verdi. Yox, itim. Mənim itim də yağışda islananda belə yazıq baxışlar olur. Yusif başını yerləyib mızıldandı. Akif, adam da itə ilə ad qoyar. Nəysə, yaxşı keçək əsas məsələ. Sən bilirsən, mənə hər şey danış. Hər şey bilmək istəyirəm. Qardaşınla bağlı nə öyrənə bilmirsən? Ayan təəccüblə ona baxıb dedi.
Bəlkə birinci sən deyəsən, niyə fikrini dəyişdin? Axı mən ucuz sensasiya axtayan səviyyəsiz jurnalist idim. Yusif əsəbləşib, dedi. Sən elə o cürdə qalırsan, söhbət məndən gedir. Ayan təhqirə dözməyib qışqırdı. Çıx bayra, mənim evimdə məni hələ söyən olmamışdı. Sən deyəsən, heç hörmət eləmirsən başqalarına. Özündən razı, egoist axmaq. Yaxşı, yaxşı bağışla. Mən bəzən istəmədən danışıram, amma... Yaxşı, indi sən elə şey deyəcəm ki, dəli olacaqsan. Mənim bank hesabımda 2 milyon dollar var. Onları qardaşım ölməmişdən əvvəl mənə göndərib. Evə gedəndə də polislərin danışığını eşitdim. Onlar məndən şübhələnir. Elə bilirlər ki, mən qatiləm. Amma mən heç sənin Akifini də öldürə bilmərəm. Mən elə insan deyiləm. Lazım deyil. Mən bilirəm ki, bu sən deyilsən. Sən heç xəbərin yoxdur. Hansı qüvvələrlə baş-başa durmuşsan. Keç içəri. Otağa. Mən indi kofe gətirirəm. Yusif divanda əyləşib, jurnal stolundakı şəklə baxdı. Çərçivənin içində ayağının şəkli idi. O doğrudan da çox gözəl idi. Əsas da gözlərinin üzünün bütün cizgilərinə qəribə işıq verirdi. Tünd saçlar və zümrüt gözlər. İsti kofein ətri otağa yayıldı. Ayan çaydan ilə içəri girdi. Yusif diqqətlə ona baxdı. Ayan saçını arxaya yığıb, dedi. Deməli belə, əgər danışacamsa, gələk, lap əvvəldən danışım. Yoxsa bu tapmacadan baş açmaq olmur. Boş-boş atmacalarını da saxla özünə. Bilirəm, əsəbisən. Düz bir ay əvvəl mənim həyatımda çox qəribə bir şey baş verdi. Valideynlərim avtomobil qəzasında öldü. Mən heç onlarla sağollaşa da bilmədim. Başa düşürsən, elə bil ki, evdə işıqlar sönən kimi bir saniyənin içində mən tək qaldım. Mənim üçün bu çox çətin oldu və mən, necə deyim, Allaha inamımı itirdim. Bütün günü əlimi açıb göylərə lənətləyirdim. Mənim valideynlərdən başqa heç kimim yox idi. Bax, bu evdə bu günə kimi tək oturanda qorxudan əsirəm. Məndə qaranlığa qarşı fobiya var. Uşaqlıqdan qalan şeydir. Həmişə qaranlıqdan qulağıma qəribə səslər gəlir. Valideynlərim öləndə mən Allahı başa düşə bilmədim. Axı niyə mən? Axı niyə bizim ailə? Biz ki, həmişə ona inanmışıq. Əməldə düzgün olmuşuq. Atam həmişə yetimlərə kömək eləyirdi. Uşaq evlərinə paltarı göndərirdi. Amma indi onun qızı yetimdir. Mən Allahı sevə bilmirdim. Mən artıq ona inanmırdım. Və son dəfə 3 gün qabaq əlimi açıb sonuncu duanı etdim. Dedim ki, əgər sən varsansa mənə işarə ver, yoxsa özümü öldürürəm. Mən doğrudan da 2 qutu dərman almışdım ki, içib atamla anamın yanına gedim. Amma bu, duamı bitirən kimi telefonuma zəng gəldi. Bu sənin qardaşın idi. O dedi ki, elə bir xəbəri var ki, bütün dünyanı dəyişəcək. O Allah faktlarla sübut edəcək. Mənim əllərim əsirdi. Ona qulaq asanda xahiş elədi ki, bu xəbəri bütün qəzetlərdə televiziyada yayım. Mən görüş təyin etdi. Mən soruşanda ki, niyə məhz mən? O dedi ki, sən seçilmirsən, başa düşürsən. Bu qeyri-adi bir şeydir. Mənim duama cavab gəldi. Yusif dedi. Allah nə vaxtdan dualara telefona cavab verir? Sənlə danışırsan, bunlar təsadüfdür. Mən əsas məsələndir. Mənimlə bağlı nəsə bilirsən? Mən bircə onu bilirəm ki, sənin qardaşın özünü öldürmək istəmirdi. Onun böyük bir sirri var idi. Bu sirri açmağa da gücü çatmadı. Onu aradan elə qaldırdılar ki, heç ruhu da incimədi. Bəs sən, qardaşın sənə zəng eləyib, nə dedi? Dəqiq yadımda deyil, amma Allahla bağlı. Hə, yadıma düşdü, o mənə dedi ki, Allahı tapdım. Amma sonra dedi ki, telefonu tulla və zəng kəsildi. Ayan divana söykənib, əlini boyunun arxasına qoydu. Çox maraqlıdır, Allahı tapmışam. Bəs telefon, niyə dedi ki, onu tullayasan? Yusif əlini masaya çırpıb qışqırdı. Zibilə qalsın. Sabirin anı mən öldürdüm. Ax, o mənə dedi ki, telefonu tulla. Mən də onu evə apardım. Sonra da işdən öz telefonuma zəng elədim ki, Sabrina işə gətirsin. Elə o andaca telefon partlayıb. Mən polislərin danışığından eşitdim ki, bomba sən demə telefonun içindəymiş. Doğrudan da. Bəs indi sən nə edəcəksən? Bu qədər pul, bu qədər şübhə. Hər halda ən axmaq işin polislərin yanına getmək olar. Amma sən başa düşməlisən ki, əsas sənin qardaşındır, əsas onun ölümüdür. Yusif kofedən bir qurtum da içib, ayana baxdı. Bilirsən, mən qardaşıma nifrət eləyirdim. O bizi dar gündə atıb getmişdi. İndi də onun haqqında danışanda əsəbləşirəm. Ona görə mənim bütün uşaqlığım bədbəxt keçmişdi. İndi də özüm öz ayaqlarım üstündə qalxanda gəlib hər şeyi məhv elədi. Mən bilmirəm neyləyim. Ayan qısa bir sükutdan sonra dedi. Yusif, sənə bir sirr açmalıyam, amma söz ver ki, özünü itirməyəcəksən. Nəsir. Bu sənin qardaşınla bağlıdır. Təkcə onunla yox, həm də səninlə, sənin ananla. Heç bilmirəm necə deyim. Qardaşın öləndə polislər sizə gəlmişlər. Həmin Riyad ananı sorğu-suala çəkirdi. Mən də qırağda oturmuşdum. Amma hər şeyi eşidirdim. Sənin qardaşın səni heç vaxt atmamışdı. Sənin ananın uzun illər səndən bir sirri gizlədirdi.
O sənin öcəy anandır, həm də Mikailin. Siz iki qardaş atanızın ilk arvadından olmuşdunuz. Sonra sizin ananız öldü. Onda sən 3 yaşın olanda heç nə başa düşmürdün. Amma Mikail yekə oğlan idi, hər şey yadındaydı. Sizin ananız xərçəngdən ölmüşdü. O vaxtdan Mikail öcəy ana ilə yola getmirdi. Sən balaca idin. Atanız öləndə Mikailin 15-16 yaşı olardı. Bunu sən yaxşı bilərsən. Onda o səni də götürüb Rusiyadakı dayınızın yanına köçmək istədi. Amma səni dövlət buraxmadı. Yaşın az olduğundan öcəy ana ilə qalmalı oldun. Həm də dayın alqaşın biri idi. Bunu anam belə dedi. Dedi ki, Mikail də heç də istəməzdi ki, ora getsin. Amma Mikail onunla dalaşıb evdən çıxdı. Rusiyada da səni unutmadı. O sənin böyüməyini gözləyirdi. Sənə məktublar göndərirdi. Arada pul da göndərirdi. Yalandır, yalan deyirsən. Məni heç kəs heç nə göndərməyib. Ayan o bir otağa keçib, əlində bir topa kağız ilə içəri girdi. Budur, baxa bilərsən. İlk məktubunu bir il sonra yazıb. Bax, bunu da yeni ildə. Bu da sənin ad günün üçün. Amma anan bunları səndən gizlədirdi. O istəmirdi ki, sən onun öcəy ana olduğunu biləsən. Deyirdi ki, atanın ölümünə güclə dözürdün. Ananın da öldüyünü bilsəydin, məhv olardın. O gözləyirdi ki, sən böyüyəsən. Bəs mən böyüyəndə niyə heç nə demədi? Ayan üzünü turşudub, dedi. Özün başa düşdü. Ömrün boyu böyüdüb, boya başa çatdırıb, öz oğlu kimi sevir. Yazıq arvad xəstədir, işləyə bilmir. Bütün günü oturur evdə. Andə, sən bu cür vəzifəli adam. Sənin kimi oğuldan üz döndərmək olar heç. Yusif məktubları bir-bir gözdən keçirib dayandı. Axı, bunlar hamısı köhnə məktublardı. Bəs niyə son illər məktub yazmırdı? Ayan əyilib masanın üzərində bir məktubu seçdi. Bax, bu sonuncu məktubdur. Bu məktubdan qabaq sənə Rusiyaya uçmağın üçün bilet də göndərmişdi. Amma anan sənin adından ona cavabı yazdı. Özü belə deyir. Ondan sonra da Mikail sənə bu məktubu göndərdi. Amma gərək hamısını əvvəldən oxuyasan. Yusif məktubları götürüb soruşdu. Yaxşı, bəs sən bu məktubları necə götürdün? Sənin anan bunları polislərə göstərəndə sonra rəflərin üstünə qoydu. Mən də gizlincə onları götürdüm. Bilirəm, bu yaxşı iş deyil, amma başa düş. Sənin üçün bu türməyə düşməməkdirsə, mənim üçün də bu Allahın işarələridir. Bilirəm, sən belə şeylərə inanmırsan, amma Mikailin məktublarını oxuyandan sonra özün görəcəksən ki, məsələ nə yerdədir. Bu iş elə bir işdir ki, onu polislər ən güclü cihazlarını gətirsələr belə aça bilməzdən. Burada ilahi bir sirr var. Onu da sənin qardaşın tapıb. Biz də sənin qardaşının qatillərini tapmaq üçün deyəsən əvvəlcə Allahı tapmalı olacaq.